İspaniyada koronavirusa yoluxanların sayı 110.238 nəfərə çatıb. Bu barədə İspaniya Səhiyyə Nazirliyi məlumat yayıb. Xəstəliyə yoluxan 10.003 nəfər ölüb, 26.743 nəfər isə sağalıb. Ölkədə koronavirusdan ölənlərin sayı artmaqda davam edir. İspaniyada sutka ərzində 950 nəfər koronavirusdan dünyasını dəyişib. Xatırladaq ki, ötən gün İspaniyada koronavirusa yoluxanların sayı 102.136 nəfər, ölənlərin sayı isə 9.053 nəfər təşkil etmişdi.